daş tökürlər 3 gündən sonra yağış yağmalar tezdən yenə həmin şey olur. Ona görə də istəyirik ki, bu yoluya bir əncam qılsınlar, heç olmazsa biraz yolumuz asfalt olsun. Qubada yolların daha sürətli yenidən qurulmasına mani olan başlıca amil asfalt beton istehsalı ilə bağlı idi. Belə ki, tələbat ödəmək üçün asfalt beton kənardan gətirilirdi. Bu da xərcləri artırmaqla yanaşı vaxt itkisinə səbəb olurdu. Artıq bu çətinlik həllini tapdı. Yol tikintisində istifadə edilən tikinti materialı Qubada hazırlanacaq. Quba rayonunda kilometrlərlə kənd yolu var ki, bu yolların təmirə ehtiyacı var. Elə ərazidə istifadəyə verilən yeni asfalt zavodun fəaliyyəti də elə bu kimi yolların abadlaşmasına xidmət göstərəcək. Hazırda rayonda kifayət qədər daş və qum çınqılı ehtiyatı var. Bu isə keyfiyyətli asfalt istehsalında mühüm amildir. Yerli xammal əsasında işləyən zavodun fəaliyyəti nəticəsində təkcə Quba qonaq kənd istiqamətindəki 28 kəndin yolu əsaslı təmir olunacaq. Quba qonaq kənd yolu 46 kilometri asfalt döşənib, asfalt olunmuşdur. Yerdə qalan hissəsi torpaq çınqılla döşənilib və bu zavodun ən böyük tövbəsi bu olacaq ki, həm həmin yolun, həmin qalan hissənin, həm rayonumuzun ərazisində kənd və qəsəbələrdə lazım olan ərazilərə asfalt verilməsi təmin olunacaq bu zavodundan. Abad yollar turizm bölgələri üçün xüsusi əhəmiyyət kəsb edir. Quba Xanalıq və Quba Qonaq kənd istiqamətindəki yolların yenidən qurulması hər il 10 minlərlə turistin rayona üst tutmasına səbəb olub. Eyni zamanda kənd sakinlərinin rayon mərkəzinə gediş-gəlişi asanlaşıb. Uzun illər Qubaya gediş-gəlişimiz çox çətinliklərlə gedib gələrdik bazarda, bazarlıq eləməyə və yaxud kənddə olan məhsullarımızı aparıb satmağa. İndi yarım saat, demək, yarım saat ərzində biz rahatlıqca kəndimizdən çıxıb Qubaya çata bilirik, yarım saata da dalı qayıda bilirik. Yol tikintisində lazım olan materialların əldə edilməsi asanlaşdığından artıq görüləcək işlər də planlaşdırılıb. Qarşıdakı aylarda rayonun bir neçə ucqar dağ kəndinə gedən yolun asfaltlanmasına start veriləcək. Elnur Teymurov, Elçin Qurbanov, Səbuhi Vaqifoğlu, AzTV Xəbər.